Azərbaycan İran münasibətləri Prezident İlham Əliyev ve bu ülkenin Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan arasında müzakirə olunub. Söhbət zamanı iqtisadi ticari əlaqələrin son dövrlərdə artan dinamikası məmnunluqla qeyd edilib. Şimal-Cənub nəqliyyat dəhlizinin həmçinin bu marşrutla bərabər Şərqi Zəngəzur iqtisadi rayonu ilə Azərbaycanın Naxçıvanla kommunikasiya bağlantılarının icrasının inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparılıb. Azərbaycan səfirliyinə qarşı törədilmiş terror aktını İranın məhkəmə və hüquq mühafizə organlarının çok ciddi şekilde araştırdığını diyen nazir, Azerbaycan'ın Tehran'daki səfirliğinin fəaliyyətinin tezliyle bərpa olunacağını gözlediklerini bildirib. Prezident İlham Əliyev öz növbəsində ölkəmizin İrandakı səfirliyinə karşı törədilən terror aktında müqəssir olan şəxslərin layiqli cəzasını alacaqlarına ümidvar olduğunu söyləyib.